Böyük Britaniya hökumətində bugün ciddi dəyişikliklər baş verib. Daxili İşlər Naziri Suella Braverman'ın istifaya göndərilməsindən sonra Rishi Sunak'ın başçılığı etdiyi kabinetdə Xarici İşlər Naziri vəzifəsini tutan James Cleverly Daxili İşlər Naziri təyin olunub. Xarici İşlər Naziri vəzifəsi isə Britaniyanın keçmiş baş naziri David Cameron'a həvalə olunub. Və bir neçə saat öncə Ekologiya Naziri Theresa Coffey də istifa ərizəsini Sunak'a təqdim edib. Baş nazir onun ərizəsini kabul ederek gösterdiği hizmetlere göre de teşekkür ediyor. Səhiyyə Naziri Stephen Barclay de bugün vəzifəsini tərk edib ve onun yerine keçmiş Maliyyə Naziri Victoria Atkins təyin olunub. Yeni Daxili İşlər Naziri əsas hədəfinin Britaniya xalqını ve maraqlarını daha yaxşı qorumaq olduğunu bildirib. I intend to do this job in the way that I feel. Mən bu işi Britaniya xalqını və maraqlarımızı ən yaxşı şəkildə qoruduğuma inandığım tərzdə yerinə yetirmək niyyətindəyəm. Başnazir çox açıq şəkildə bildirdi ki, o bizdən Britaniya xalqını qorumaq və hər kəsin özünü təhlükəsiz hiss etməsinə əmin olmaq üçün verdiyimiz vədləri yerinə yetirməyimizi istəyir.